Bir qadın bir kişidən niyə soyuyar, uzaqlaşar, məsafə qoyar? Bu günümüzün problemidir. Qadınlar kişiləri əldə tutanmır. Kişini ələ almağın üsulunu deyim. Kişilərdən üzr istəyirəm bu sirri verdiyimə. 10 il yola getməyən partnyorlar 2 seansa full yola getdilər. Bir yastığa baş qoyduğun, narazı olduğun Kişini kişini tak deyə dəyişmək olar. Sehrli çubuğunuz var. Yəni düzəlmək istəyənləri Tanrı düzəldir. Düzəlmək istəməyənlərə heç şeytan da kömək eləmir. O sevir, amma sevgisini göstərmir. Çünki bu qadın bu kişinin sevgi dilini tutmuyor. Hər qadın tərif istəmir. Yəni biz gedib hər qadına tərif desək o bizə aşiq olacaq? Yox. Onda belə çox qadın kişini dəyişə bilər də. 100%. Kişi də qadını dəyişə bilər. Dəyərsizlik inancını ona yaşadan öz şuuraltısı. Allahı dəyərsiz görən birinə Allah qapı açar. Mən indiyə qədər yaşadıqlarımın cəmi və gələcəkdə yaşayacaqlarımın da səbəbkarıyam.